Salam, hər vaxtınız xeyir olsun. Minsk markalı 49 kubluk moped satılır. Bu mopedi mən Bakı şəhərində Babaş prospektində yerləşən Motoplaza mağazasından almışam. Harada 7-8 ay olardı belə. Bunun yani nömrəsi də var, nömrəsini də almışam. Mən hamısı mənim adımadır. Tex pasportu da var. Başka problemi yoxdur. Sadece bir tane problem olan yeri görürsünüz buradadır. Bu qabaq sol ışığıdır. Orasının qapağı qırılıb. Bir de bəzi lampaları işləmir. Bunu dəyişmək yani elə belə şeydir. Bu var satışda. Bütün zapcasları, bütün ehtiyac şeyləri satışda var. Yani bir dənəsini alıb dəyişmək olar. Bir dənəsi də 5-6 manat yani qiyməti var. 5-6 manatdan da azdır. Başka ışıqları, sağ sol arxa ışıqlar hamısı qaydasındadır. Yani arxa lampasını da yeni dəyişmişəm. Yağı zadı hər şey var. Yağını da dəyişmişəm. Heç bir başka yani problem yoxdur. Yani hər şey qaydasındadır. Mən özüm Nizami rayonu Keşlə qəsəbəsində yaşayıram. Yani elə bu da ünvan da burdadır. Yani kimə lazım olarsa mənlə əlaqə yaratsın, görüşək, onun adına keçirim, ya bildiyim qədər etibarnamə alıb vermək lazımdır və digər sənədlər də ola bilər. İndi onu tam bilmirəm, amma təxmini bildiyim qədər belədir. Onu mənlə əlaqə edən sonra bir yerdə kim alarsa bir yerdə gedib həll edəcəyik. Mənimlə əlaqə yaratmaq üçün videonun altında telefon nömrə açıqlamasından telefon nömrə götürüb zəng edə bilərsiniz. Oldu, videonu imkan olsa bəyənərsiniz. Oldu, sağ olun.